Şöyle dərsləri təqdim edirəm endirimlə. 50% real endirimlər izləyəcəyik xanımlar. Başlayırıq təqdimata birinci dəstimizlə. Belə bir dəstimiz var. Bax belə bir gözəl dəstlə təqdimat başladı. 50% endirimlə dəstimiz 250 manatdan 125 manat 48-50-52 ölçü aralığına uyğundur. Növbəti rəngi eyni dəstin yaşıl və malinovu rəngi var. Daha sonra növbəti dəstimizi sizə təqdim edək. Hər biri pambıq kətan, belə bir batist parçadan böyük ölçülərdə gözəl bir dəstimiz 260 manatdan 130 manata 48-54 ölçü aralığında. Dəstimizin iki rəngi göy və malinovu rəngləri bütçəmizdədir. Növbəti dəstimiz də bir fərqlilik axtaranlar üçün gözəl seçimdir. Dəstimiz 180 manatdan 90 manat 48-52 ölçü aralığında. Növbəti modelimiz batist parçadan belə bir zövqlü gözəl dəstdir. Dəstimizin qiyməti 195 manatdan 99 manat 48-52 ölçü aralığında. Növbəti gözəlliyimiz isə bu dəstimizdir. Qiyməti 180 manatdan 90 manat 50% endirimlə 48-54 ölçü aralığında. Növbəti dəstə keçid alaq. 180 manatdan 90 manata belə bir gözəl dəstimiz. Ölçü aralığı isə 48 ölçüdən 52 ölçüyə qədərdir xanımlar. Dəbrikli xanımlarımız Daqmenin ən gözəl qiymlərini yay sonu endirimlərlə, podiumdan 50% endirimlərlə əldə edə bilərsiniz. Bədən dünyamızdan 50% endirimdə qalan yay qiymlərini təqdim edirəm sizlərə. Başlayırıq təqdimata belə bir dəstlə. Belə bir gözəl kətan dəstimiz var. Son bir ədəd qalıb xanımlar. 280 manatdan 140 manata 48 ölçü. Daha sonra sizə təqdim edirəm ən sevilən dəstimizi. Dəstimiz 180 manatdan 90 manata tünd göy və açıq mavi belə bir hava rəngi ilə butikimizdədir. 46 ölçülərdir, son 46 ölçülər və kətandan belə bir idman dəstləri sport şıq sevərlər üçün qara rəngi və xaki rəngi ilə son ədədlərdir. Dəstimiz yenə də 180 manatdan dəst şəklində 90 manata podiumda endirimdə əldə edə bilərsiniz. Növbəti gözəlliyimiz isə bu 5 dəstimizdir. Dəstimiz 180 manatdan 90 manata 48-50 ölçü aralığında. Növbəti belə bir gözəl dəstimiz var klassika sevərlər üçün. Belə bir sentyabrda da işə giyinə bilərsiniz, ofisə giyinə bilərsiniz, hər yerə. 220 manatdan 110 manata 46 ölçü. Növbəti belə bir sport şıq dəstimizi görürsünüz. Sevilənlər sırasında olan dəstimiz 180 manat, 200 manatdan 100 manata xanımlar 44 ölçü. Növbəti belə bir həm indi, həm də sentyabrda rahatçılıqla istifadə edə biləcəyiniz dəstimiz 180 manatdan 90 manata 48-50 ölçü aralığında. Və bu sevilən ağ kətan şalvarlı pencəkli dəstimiz 240 manatdan 120 manata 48 ölçü son bir ədəd və bu dəstimizi də sevə-sevə xanımlarımız əldə edib 280 manatdan 140 manata son bir ədəd 46 ölçü. Növbəti dəstimiz qarox belə bir bej gözəl dəstdir. Dəstimizin ölçü aralığı 46-dır, qiymət endirimlə 280 manatdan 140 manatdır. Və növbəti dəstimiz isə 180 manatdan 90 manata 50% endirimə düşən 46-50 ölçü aralığında olan son bir ədəd Max Live dəstimiz idi. Əziz xanımlar, beləliklə gördüyünüz kimi son ədədlərdə 50% endirimlə avqust ayı boyunca bu gözəlliklər podiumdan hər birinizin ola bilər. Onun üçün də mütləq və mütləq bizə tələsin.